CHP bu yönlə əslində Paşinyana qarşı çıxırlar. Paşinyan öz hakimiyyətini möhkəmləndirə bilər deyə düşünürsünüz. Belə bir məqamda Ermənistanda Qara Pantera hərbi qruplaşmasının rəhbəri var, Serob Qasparyan. Belə bir məlumatla çıxış etdi ki, əslində Azərbaycan və Ermənistan arasında bir razılaşma var. Və məhz həmin razılaşmaya görə Azərbaycan Ermənistanın silahlanmasına qarşı çıxış eləyir və onun silahlanması məsələsi Azərbaycanla razılaşdırılıb. Əslində Ermənistan silahlana bilməz və bugündən sonra Ermənistanda ordu yox, əslində ordu bir növü patrul xidmətini həyata keçirəcək və bu iyun ayında tamamilə yekunlaşmış olacaq. Necə düşünürsünüz, orduda nələr baş verir? Böyük yalandır. Birincisi, bu özlərinə Qara Pantera adı verənlər 44 günlük vətən müharibəsində haradaydılar? Arxalarına baxmadan Qarabağdan Ermənistana qədər qaçdılar. Yaxşı, deyək ki, 44 gündə direniş göstərə bilmədilər, qaçdılar. Bəs ötən ilin sentyabrın 19-undakı bir günlük antiterror əməliyyatında haradaydılar? Burada da hər hansı bir düyməni basmaqla Qarabağı qaytarmadılar ki. Bizim qəhrəman əskərlər, oğullarımız döyüşə-döyüşə, şəhid verərək 23 saat ərzində, hətta 10 saat ərzində. Çünki danışıqlar hamısı birlikdə, bütövlükdə cəmsi 23 saat çəkmişdi. Torpaqları geri qaytardılar və ən nəhayət Qara Panteranın dediyi iddia tamamilə yalandır. Birincisi ona görə ki, heç bir zaman bu anlaşma Azərbaycan, Ermənistan, Rusiya kontekstində baş verə bilməzdi. Çünki Rusiya buna imkan verməzdi. Rusiya hər zaman çalışıb ki, bu münaqişə tərəfləri arasında bir hərbi balans gözlənilsin ki, kiminsə xüsusi nəzərə çarpacaq üstünlüyü olmasın ki, digərinə təzyiq element olaraq istifadə olunmasın. Bu məsələnin birinci tərəfi. Başqa bir tərəfdən, sadəcə sadə silahlarla silahlanmaq və patrol xidməti ilə güya sərhəddə duracaqları iddiası da ümumiyyətlə, argument olaraq istifadə oluna bilməz. Niyə? Çünki, baxın, Fransa, Hindistan, Yunanistan, İran bütövlükdə Avropanın sülh fondu vasitəsilə Ermənistanın intensiv silahlandırılması prosesini biz görürük. Və Azərbaycanın da buyur. Və Azərbaycan ona reaksiya verərdi. Təbii ki, bizim reaksiyam Azərbaycan tərəfindən reaksiya olub sadəcə olaraq, onun Azərbaycana qarşı istifadə oluna biləcək silahlarla bağlı ki, hansısa bir silah verilərsə, Azərbaycan ona reaksiya verə bilərdi. Amma digər silahlanma ilə bağlı sadəcə olaraq xəbərdarlıq xarakteri daşıyıb. Razılaşma olarsa, Azərbaycan başqa cür reaksiya verə bilərdi. Bilirsiniz, belə silahlar var. Birincisi, bilirsiniz ki, bütün raketləri dərhal qeydə ala biləcək radar sistemləri Fransadan alınır. Müasir radar sistemləridir. Bu məsələnin birinci tərəfi. Bu ilkin məsələdir. Bunun ardınca havadan müdafiə sistemləri satılacaq və Fransanın müdafiə sənaye kompleksinin ən aparıcı şirkətləri Fransanın müdafiə naziri ilə birgə Ermənistana gəzməyə gəlməmişdilər. Onlar Ermənistan ərazisində Ermənistanla birgə bu cür strateji silahların istehsalı və Ermənistan ordusunun hansı silahlara ehtiyacının olduğunu müəyyənləşdirmək üçün gəlmişdilər. Və bu cür silahlar perspektivdə nəzərdə tutulur. Məgər bu cür silahların verilməsi... Azərbaycanın reaksiyası necə olacaq? Azərbaycanın reaksiyası artıq var. Və Azərbaycan prezidenti xəbərdarlıq etdi ki, əgər Azərbaycan üçün təhlükə yaradacaq silahlar olacaqsa, Azərbaycan özünü müdafiə hüququndan istifadə edəcək və ən nəhayət bilirsiniz ki, bir də dünən Amerika Birləşmiş Ştatlarının dövlət katibi Blinkenlə Azərbaycan prezidentinin telefon danışığı olub. Orada da açıq şəkildə bir cümlə ifadə olunub. Bilirsiniz, bu niyə deyilir? Azərbaycan prezidenti ifadə edib ki, əgər ayrıcı xətt siyasəti davam edərsə, yəni dolayısıyla Azərbaycan qərbin maraqlarının Cənubi Qafqazda təminatına, qardaş Türkiyə ilə birgə imkan verməyəcək. Yox, əgər daşı ətəyimizdən töküb bu ayrıcı xətt siyasətini davam etdirməzsinizsə, sadəcə Cənubi Qafqazın inteqrasiya prosesinə dəstək verərsinizsə, söhbət onda əməkdaşlıqdan gedə bilər. Bu cümlə elə belə işlənməmişdi. Yəni, bir tərəfli qaydada
Gürcüstan və Xristiyan Ermənistanını birləşdirib Azərbaycana qarşı istifadə etmək, Azərbaycanı prosesdən oyundan kənar vəziyyətə salmaq istəyinin heç bir effekti, nəticəsi olmayacaq. Ona görə də bu xüsusi xəbərdarlıq olaraq istifadə olunub. Demək ki, potensial təhlükə var. Azərbaycana qarşı bu yöndə konkret anti-Azərbaycan siyasəti mövcuddur. Azərbaycan prezidenti də bu cür xəbərdarlıqları məhz buna görə edib və ardınca da Azərbaycanın sülhə hazır olduğunu, ayrıca heç bir qlobal gücün vasitəçiliyi olmadan sərhəddə delimitasiya, demarkasiya məsələsində iki tərəfli qaydada razılıq əldə olunduğunu deyir və ən nəhayət sülh prosesini daha da irəliyə aparmaq üçün Qazaxıstanda bir görüşün olacağını da bildirir. Bu nə deməkdir? Bu onu göstərir ki, Azərbaycan prezidenti deyir ki, biz sülh tərəfdarıyıq və bu sülhün prinsiplərini Ermənistana təklif edən bizik. Dünyanın ictimai rəyini aldatmayın, güya Azərbaycan Ermənistana hücuma hazırlaşır. Belə bir şey yoxdur və heç bir vaxtda olmayacaq. Çünki Azərbaycanın heç bir dövlətə ərazi iddiası yoxdur.